Göygöl rayonunda kütləvi zəhərlənmə hadisəsi baş verib. Hazırda biz zəhərlənmənin baş verdiyi restorandayıq. Məlumata görə restoranda olan qonaqlardan 20-dən çoxu zəhərləniblər. Zəhərlənən şəxslər xəstəxanaya yerləşdiriblər. Qeyd edim ki, zəhərlənən şəxslərin özləri ilə gətirdikləri yeməkdən zəhərləndiyi bildirilir. Hadisə rayonun Toğanalı kəndindəki restoranların birində qeydə alınıb. Hadisə yerinə Göygöl rayon polis şöbəsinin və təcili tibbi yardım briqadasının əməkdaşları cəlb olunub. Həmçinin Gəncə şəhərindən də hadisə yerinə təcili tibbi yardım briqadaları yollanıb. Zəhərlənənlərdən 20-si Göygöl rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Vəziyyətlərinin orta ağır olduğu bildirilir. Göygöl rayon mərkəzi xəstəxanasına dəqiqləşdirilməmiş qida zəhərlənməsi şübhəsi ilə 20 xəstə müraciət etmişdir. Onların müvafiq yardımlar göstərib, hal-hazırda vəziyyətləri stabil olaraq dəyərləndirilir. Zəhərlənənlərdən 5 nəfəri isə Gəncədə yerləşən xəstəxanaların birinə aparılıb. Zəhərlənmə hadisəsi ilə bağlı aidiyyatı qurumlar tərəfindən araşdırmalara başlanılıb. Fuad Nazimoğlu, Elşad Səfər, APA TV, Göygöl.